Məktəbə və bağçaya yaxın məsafədə kupçalı, yaşayışlı 4 otaqlı həyət evi satılır. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,2 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Sənəd həm evin, həm torpağın kupçasıdır. Həyətə girişdə sol tərəfdə besetkası da var. Sol tərəfdən zirzəmi hissəsinə və sağ tərəfdən də evin arxa hissəsinə keçid mümkündür. Tam təmirli gir yaşa həyət evidir. Yerləşmə yeri Sabunçu rayon Maçdağı qəsəbəsidir. 293 nömrəli məktəbə və bir saylı internat məktəbinə yaxın məsafədədir. Ətrafı da yaşayışdır. Dəhliz hissəsi. Sağda mətbəx, mətbəx mebeli də quraşdırılıb. Bir otaq. İkinci yataq otağı. Üçüncü otaq. Hamam və sanitar qovşaq. İkisi birlikdə. Və girişdə solda isə qonaq otağı. Evin yerləşmə yeri qeyd etdiyim kimi Maçdağı qəsəbəsidir, sənəd kupçadır, gir yaşa evdir, qiyməti 98 min manat. Real alıcıya endirim olunacaqdır. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qiymət 98 min manat. Satış zamanı evdə olan əşyalar evdə qalacaq və elektronika götürüləcəkdir. Tam təmirli evdir. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub.